Salam, inisiativdə xoş gördük. 17 avqust bu saatı olan xəbər buraxılışını təqdim edirik. Avqustun 16-sında Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Kəlbəcər və Laçın rayonlarında olublar. Dövlət başçısı və birinci xanım Toğanalı Kəlbəcər avtomobil yolu üzərində Murov dağda inşa olunacaq tunelin təməlini qoyub. Kəlbəcər kiçik su elektrik yarımstansiyasında görülən işlərlə tanış olublar. Daha sonra 110-35-10 kilovoltluq Kəlbəcər yarımstansiyasının açılışını ediblər. Səfər çərçivəsində dövlət başçısı Kəlbəcər-Laçın avtomobil yolu üzərində inşa olunacaq tunelin və Laçın beynəlxalq hava limanının təməlini qoyub. Daha sonra Prezident İlham Əliyev Kəlbəcər şəhərində dövlət bayrağını ucaldıb və burada çıxış edib. Sonra Prezident İlham Əliyev Kəlbəcər şəhərindəki ən saylı hərbi hissədə yaradılan şəraitlə tanış olub. Kəlbəcərə səfəri zamanı dövlətimizin başçısı İsti su sanatoriyasında da olub. Kəlbəcər-Laçın rayonunun Minkət yolunun çəkilməsi işlərinə baxıb. Ermənistan silahlı qüvvələri Naxçıvan, Kəlbəcər və Gədəbəy istiqamətində mövqelərimizi atəşə tutub. Bundan əlavə saat 21:35-dən 22:28-ədək qarşı tərəf Çəmbərək rayonunun Ləzgi Qaya və Basarkeçər rayonunun Göysu yaşayış məntəqələrində yerləşən mövqelərindən Azərbaycan ordusunun Gədəbəy rayonunun Zamanlı və Qalakənd yaşayış məntəqələrindəki mövqelərini atıcı silahlardan atəşə tutub. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Avqustun 16-sı saat 19:55-dən 20:20-ədək Ermənistan silahlı qüvvələrinin bölmələri Vedi rayonunun Arazdəyən yaşayış məntəqəsində yerləşən mövqelərindən Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini fasilələrlə snayper tüfəngi, avtomat və pulemyotlardan atəşə tutub. Müdafiə Nazirliyindən verilən məlumata görə Kəlbəcər rayonunun Yellicə və Zəylik yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərimiz isə saat 21:20-ədək qarşı tərəfin Basarkeçər rayonunun aşağı və yuxarı Şorca yaşayış məntəqələrində yerləşən mövqelərindən atıcı silahlardan və iri çaplı pulemyotlardan atəşə tutulub. Azərbaycan ordusu tərəfindən güya Ermənistan ərazisindəki kəndlərin və əhalinin atəşə tutulması xəbərini təksib edirik. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Azərbaycan ordusunun hərbi qulluqçuları beynəlxalq humanitar hüquq prinsiplərinə riayət edərək qeyri-hərbi obyektləri və mülki şəxsləri atəşə tutmur, deyə nazirlikdən əlavə edilib. Avqustun 17-sində diasporla iş üzrə Dövlət Komitəsi hazırda Azərbaycanda olan diaspor nümayəndələrindən ibarət ikinci qrupun Şuşa şəhərinə səfərini təşkil edib. Bu barədə diasporla iş üzrə Dövlət Komitəsindən bildirilib. Qeyd olunub ki, diasporla iş üzrə Dövlət Komitəsi mütəmadi olaraq diaspor nümayəndələrinin xarici jurnalistlərin və elm adamlarının Şuşaya, eləcə də işğaldan azad edilmiş digər rayonlara səfərlərini təşkil edir. Bu səfərlər beynəlxalq ictimaiyyətin məlumatlandırılmasında rol oynayır. Azərbaycan diaspor nümayəndələrinin Qarabağa ikinci səfərində 26 ölkədən 102 diaspor nümayəndəsi iştirak edir. Diasporla iş üzrə Dövlət Komitəsinin təşkilatçılığı ilə xarici jurnalistlərin və diaspor nümayəndələrinin Qarabağa səfərləri mütəmadi olaraq həyata keçiriləcək. Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden Əfqanistandan olan qaçqınlara yardım üçün 500 milyon ABŞ dolları ayırmağı qərar alıb. Bu barədə Ağ Evin mətbuat xidməti bildirib. Joseph Bidenın imzaladığı Ağ Evin mətbuat xidməti tərəfindən yayılmış memorandumda deyilir ki, 500 milyon ABŞ dolları məbləğində vəsait qaçqınların Əfqanistanda yaranmış vəziyyət nəticəsində risklə üzləşənlərin, münaqişə qurbanlarının və başqa şəxslərin zəruri ehtiyaclarının təmin olunmasına yönəldiləcək. Daha əvvəl Pentagonun nümayəndələri bildiriblər ki, ABŞ ərazisində 3 hərbi baza Əfqanistandan təxliyə edilən 22 min vətəndaşı qəbul etməyə hazırlaşır. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu və ABŞ-ın dövlət katibi Antony Blinken arasında telefon danışığı olub. Anadolu İnformasiya Agentliyi xəbər verir ki, telefon danışığı zamanı tərəflər Əfqanistanda baş verən hadisələri müzakirə edib. Üç delta ştammı ilə mübarizə üçün 7,7 milyard dollar istədi. Ümumdünya Səhiyyə Təşkilatı dünya ictimaiyyətinin koronavirusa, xüsusilə də onun delta ştammına qarşı mübarizə üçün 7,7 milyard dollar ayırmağa çağırıb. Bu barədə təşkilatın Cenevrədə yerləşən baş ofisindən yayılan pres relizdə bildirilib. Sözü gedən vəsaitin COVID-19 yoluxmalarının genişləndirilməsi, epidemioloji monitoringin təkmilləşdirilməsi, xəstəxanaların oksigenlə həmçinin lazımi qoruyucu vasitələrlə təminatı üçün xərclənəcəyi qeyd edilib. Bu saatda olan xəbər buraxılışını təqdim etdik. Özünüzdən müğayət olun, görüşərik.